Aşağıdakı cədvəl xətti tənliyə aiddir. Burada nə baş verdiyinə baxaq. X bərabər -7 olduqda y bərabərdir 4. X bərabər -3 olduqda y bərabərdir 3. Gəlin x-də olan dəyişməyə nəzər salaq. X-də olan dəyişmə. Hətta bunu buraya yaza bilərik. Delta x. -7-dən -3-ə getdikdə x 4 vahid artır. Bəs y-də olan dəyişmə bu üçbucaq Yunan hərfi Deltadır. Dəyişmə deməkdir. X 4 vahid artdıqda y-nin qiyməti 4-dən 3-ə dəyişir. Odur ki, delta y bərabərdir -1. Bunun xətti funksiya hesab edilməsi üçün y-də olan dəyişmənin x-də olan dəyişməyə nisbəti sabit olmalıdır. Yəni delta y bölək delta x Bu tənlikdəki və ya cədvəldəki istərilən iki nöqtə üçün eyni olmalıdır. X 4 vahid dəyişdikdə y -1 vahid dəyişir. Yaхуд y -1 vahid dəyişdikdə x 4 vahid dəyişir. Odur ki, y-də olan dəyişmənin x-də olan dəyişməyə nisbəti -1/4-dür. Bunun doğruluğunu yoxlayaq. Növbəti 2 nöqtəyə nəzər salaq. -3-dən 1-ə getdikdə x 4 vahid artır, y isə -1 vahid azalır. Odur ki, nisbət eynidir. İndi isə son nöqtəyə baxaq. X istiqamətində 1-dən 7-yə getdikdə x 6 vahid artır. 2-dən 1-ə getdikdə isə y 1 vahid azalır. 3-cü nöqtənin 4-cü nöqtəyə olan nisbəti -1/6-dır. Deməli, bu uyğun deyil. Buradakı son nöqtədə delta y bölək delta x və ya bu iki nöqtə arasında y-də olan dəyişmənin x-də olan dəyişməyə nisbəti. Gəlin bu hissəni tamamlayaq. Gəlin bunu təmizləyək. Gəlin bunu çəhrayı rənglə göstərək. Bu son iki nöqtədə y-də olan dəyişmə -1, x-də olan dəyişmə isə 6-dır. Yəni delta y bölək delta x nisbəti fərqlidir. Delta y bölək delta x nisbəti, yəni y-də olan dəyişmənin x-də olan dəyişməyə nisbəti fərqli olduğundan bu xətti tənlik deyil, xətti tənlik deyil.